Teşekkür ederim, hürmetli sədr. Ülkemizde 2006 yılından itibaren ünvanlı dövlət sosial yardımının verilmesine başlanılmıştır. Bu sosial layihə həmin kateqoriyadan olan ailələrin rifah halının yüksəldilməsində, onların sosial, məişət və maddi çətinliklərinin həllində xüsusi əhəmiyyət kəsb edir. Eyni zamanda ünvanlı dövlət sosial yardımının təyinatında ünvanlılıq prinsipinin daha dolğun şəkildə təmin edilməsi və sosial yardım proqramının az təminatlı ailələrə əlçatanlığının artırılması üçün qanunvericilikdə zaman-zaman təkmilləşdirmə işləri aparılır. Təqdim edilən layihədə nəzərdə tutulan dəyişikliklərin əsas məqsədi də məhz bu siyasətin təkmilləşdirilməsi istiqamətində əlavə hüquqi mexanizmlərin yaradılması kimi dəyərləndirilməlidir. Mən qanun layihəsindəki bəzi müsbət yenilikləri xüsusi vurğulamaq istəyərdim. Müqayisə üçün qeyd edim ki, hazırda qüvvədə olan qanunvericiliyə görə ailə tərkibində baş vermiş dəyişiklik və həmin dəyişikliyə görə məlumat verilməməsi ailəyə sosial yardım təyinatından imtinaya və ya ailəyə yardımın dayandırılmasına səbəb olurdu. Yeni qanunvericilik layihəsi isə həmin dəyişikliyin və buna görə məlumat verilməməsinin yardım təyinatına və ya ödənişinə təsir etməməsini nəzərdə tutur. Həmçinin ailənin gəlirlərində dəyişiklik baş verdiyi halda bu barədə ailə məlumat verməsi üçün qanunvericilikdə nəzərdə tutulan müddət də dəyişdirilmişdir. Yeni layihəyə əsasən ünvanlı yardım üçün müraciət zamanı qeyd edilməsi tələb olunan məlumatların sayı da azaldılır. Adiyyəti qurumların elektron informasiya bazalarından əldə edilməsi mümkün olan məlumatların ərizə bəyannamədə göstərilməsi artıq tələb edilməyəcək. Həmçinin yeni layihədə ailə üzvünün və ya bu və ya digər sosial təminat növü, istər pensiya, istər müavinət, istərsə də təqaüd və s. təmin edilməsi ilə əlaqədar məlumatların da daxil edilməsi tələb olunmur. Həmin məlumatlar müvafiq informasiya bazalarından əldə ediləcək. Ünvanlı sosial yardım təyin olunan ailənin özünə məşğulluğa cəlb edilməsi üçün mexanizmin yaradılması da layihədə yer alıb. Bu, az təminatlı ailələrə sosial yardım formasında dəstək göstərilməsinə paralel olaraq kiçik biznesə çıxış və gəlirlərin artırılmasına aktiv formada dövlət dəstəyinin göstərilməsini nəzərdə tutur. Qanun layihəsində krediti olan şəxslərə də ünvanlı sosial yardımın verilməsinin nəzərdə tutulması çox müsbət bir dəyişikliktir. Eyni zamanda qanun aliment verənlərin və aliment alanların hüquqi vəziyyətini də tənzimləyəcəkdir. Tək gəlmə ilə demək, əgər mümkündürsə, bu, cənab Prezident İlham Əliyev tərəfindən müzakirəmizə təqdim olunan qanun layihəsi olduqca humanist və mütərəqqi bir sənəddir. Bu sənədin qəbulu ilə seçicilər tərəfindən, ayrı-ayrı vətəndaşlar tərəfindən, deputat olaraq bizlərə edilən bir çox müraciətlərin və sualların cavabı tapılacaqdır. Həmkarlarım da təsdiq edərlər ki, bizim deputat olaraq yerli və mərkəzi icra orqanları arasında göndərdiyimiz məktubların içərisində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bəlkə birinci yerlərdən birində durur. Daxil olan məktubların böyük bir hissəsi məhz ünvanlı sosial yardımlar, əlillik dərəcəsinin müəyyənləşdirilməsi, işsizliyə görə müavinət və s. məsələlərlə bağlı olur. Və mövcud qanun layihələrinin də günün tələblərinə uyğun bir şəkildə təkmilləşdirilməsi ölkənin sosial yönümlü siyasətinin bir tərkib hissəsi kimi dəyərləndirilməlidir. Biz qanunun komitə iclasında müzakirəsi zamanı geniş fikirlərimizi söyləmişdik və təbii ki, bu qanunu dəstəkləyirik bir mənalı olaraq, qanunun lehinə səs verəcəyik. Eyni zamanda mən bir neçə fikrimi də vaxtdan istifadə edərək burada bildirmək istəyirəm. Sosial yardımların verilməsi mexanizminin sadələşdirilməsinə ehtiyac var. Məsələn, ucqar bir kənddə yaşayan və müasir texnologiyadan anlamayan bir vətəndaşın hətta elementar müraciət etməkdə çətinlik çəkdiyini görürük. Doğrudur, elektronlaşdırma şəffaflıq baxımından zəruridir. Amma bəzən əhalinin qanun layihələrindən xəbəri belə olmur və bu qəbildə olan vətəndaşlara kömək üçün müəyyən prinsiplər hazırlanması vacibdir. Əli baxımlıqdan qurtulmaq üçün hazırlanmış özünə məşğulluq proqramlarının genişlənməsidir.
genişlendirilməsinə ehtiyac vardır. Mən bir məsələni xüsusilə qeyd etmək istəyirəm. Bu da deməli burada artıq söyləndi, söhbət rayonlarda pay torpağı olan, lakin bu torpaqlardan istifadə edə bilməyən hazırda Bakıda yaşayan vətəndaşlardan gedir. Və xüsusilə bu son pandemiya dövründə, bu fars major dövründə biz həmin vətəndaşların çox sayda müraciətləri ilə qarşılaşdıq. Bu məsələnin də diqqətdə saxlanması əhəmiyyətlidir. Və bir də ən son avtomobillərlə bağlı söyləmək istəyirəm.